Qoruqlar və Milli Parklar günüdür. Bu münasibətlə Göygöl Milli Parkında ilin ilk açıq qapı günü keçirilib. Təbiət incisini görməyə gələnlər arasında əməkdaşımız Xaliq Qurbanlı da olub. Reportaj izləyək. Hektara yaxın əraziyə malik Göygöl Milli Parkı. Buranın ətraf mühiti mühafizəsi, nəsli kəsilməkdə olan flora və fauna növlərinin qorunub saxlanılması və ekoturizm inkişaf etdirilməsində mühüm rolu var. Park 2015-ci ildən qapılarını turistlərin üzünə açıb. Bura gəlmək istəyirdim. Həqiqətən də neçə ildir gəlmək istəyirdim, elə bir türlü o tüflər demişim, qismət olmurdu. Şükür bugün gəldik, sizlə də rastlaşdıq, yaxşı oldu ki, yəni biz bu təbiətimizi həmişə istəyərdim ki, Azərbaycan görsün, hamı görsün, hamı gəlsin, görsün. İndi bura qışda beləmsə, görün yazda nə qədər gözəlliyi var. Naxçıvandan gəlmişik, mən olmuşam burada əslində bir dəfə, çox gözəl yerdir. Naxçıvanda gözəl cüşələri var, batabat kimi bir incisi var. Oralara da gəlin, görün. Burada çox qəşəkdir. Çox gözəl yerdir buralar. Bugün Göygöl Milli Parkının qonaqlarının sayı daha çox idi. Onlar ilin ilk açıq qapı gününü fürsət bilib, bu təbiət incisini görüb gözəlliyindən zövq almağa gəliblər. Ya Qırşanka Qazaxıstana? Mən Qazaxıstan vətəndaşıyam. İlk dəfədir Göygöldə bu qoruqdayam. Buranın inanılmaz əsrarəngiz təbiəti var. Gözlə görmək lazımdır. Arxa fondakı bu dağlar da çox gözəldir. Mən Qazaxıstandan gəlmişəm. Azərbaycanda ilk ziyarət etdiyimiz yerdir Göygöl. Məncə təkcə ölkənizdə deyil, bütün Avroasiyada ən gözəl yerdir. Sözlə ifadə etmək olmur. Hər kəs özü gəlib, bu ecazkarlığı görməlidir. Azərbaycan vətəndaşıyam, Kanada yaşayıram. İlk dəfədir Göygölə gəldim. Belə Azərbaycan belə təbiəti, gözəlliyi, məsələn, qış aylarında daha gözəlliyi var. Ailə ilə gəlmişəm və tez-tez gəlməyə hazırlayıram. Bu il Göygöl Milli Parkının yaranmasının 14-cü il dönümüdür. Bura turistlər üçün ekoturizm marşrutları da təşkil olunur. İl ərzində təxminən 200 mindən çox yerli və xarici turistə ev sahibi edən Göygöl Milli Parkı 4 mövsümdə öz qapılarını bura gələn ziyarətçilərin üzünü açıq elan edir və buranın turizm potensialını inkişaf etdirmək üçün ərazidə 10 ekoturizm marşrutu da fəaliyyət göstərməkdədir. Yanvarın Dünya Qoruqlar və Milli Parklar Günü kimi qeyd edilməsi təsadüfi deyil. Belə ki, 1917-ci il yanvarın 11-də dünyada ilk dəfə Rusiyada nadir heyvanların qorunması məqsədi ilə Baykal gölü üzərində dövlət qoruğu yaradılıb. Həmin təqvim Dünya Bəhşi Təbiət Fondunun təşəbbüsü ilə 1997-ci ildən qeyd olunur. Azərbaycanda da ölkənin nadir təbiətinin qorunması məsələlərinə böyük diqqət yetirilir. Bu məqsədlə 10 milli park, 10 dövlət təbiət qoruğu və 24 dövlət təbiət yasalığı fəaliyyət göstərir. Xüsusi mühafizə olunan təbiət ərazilərinin ümumi sahəsi 893 min hektara bərabərdir və ölkəmizin ərazisinin təxminən 10%-ni təşkil edir. Xaliq Qurbanlı, Günel Habirqızı, Cavid İsmail, Mədəniyyət Xəbərləri.